Ötən ilin son aylarından bütün dünyanın diqqəti Ərəb ölkələrinə yönəldi. Tunis, Misir, Yəməndə çox illik hakimiyyətlər devrildi. Ərəb regionunu bürüyən etiraz 42 illik hakimiyyətdə olan Liviya lideri Muammar Qəddafidən də yan keçmədi. Bütün dünyanın diqqət mərkəzində olan Qəddafi ölkədə baş verən qarşıdurmalara baxmayaraq hakimiyyətdə qalmaqda israrlı olsa da, diktatura rejiminə müxalif olan insanların yenilməz gücü qarşısında aciz qaldı. Objektiv TV-nin Xalq Nədir verilişi olaraq, uzun illər boyu ölkəsini diktatura rejiminin məngənəsində əzən Liviya lideri Qəddafini azərbaycanlıların tanıyıb tanımadığını öyrənmək istədik. Muammar Qəddafi kimdir? Qəddafi şair olub da, elmi işçi olub, alim olub, çox gözəl bir insan olub. Ne diyeyim ya, bu kadar. Polkovnik, Liviyanın polkovnikidir. Kim? Не знаю, знаешь? Нет. Кимберс. Иракın prezidenti. Şairimiz. Ben tamam. Terörcü. Terörist. Muammar Gaddafi. Liviya Liviyanın prezidentidir. Liviyanın prezident idi. Səhv deyil? Bilmirəm. Bilmirəm. Qəddafi, evet, Ərəb kralı da mənim. Qəddafinin kim olduğunu bilmirsiniz? Bilirəm. Bilirəm. Kimdir? O vaxtı bilirim. Səbəkin vaxtını bilirim. Yani hamısını tanıyordum. Muammar Qəddafi. Yani belə eşitmiş ki, öldürülübdür. Kimdir o? O, məncə, İraqlı prezident olubdur. İndi öldürübdür, məncə, bilmirəm o. Kimdir ki? Bilmirəm. Heç sən pulun yiyir, dövlətin pulun yiyir. İndi də özü üçün çəkilib bir qırağa. Millətin qəyini məni kim alacaq? Çox sağ ol. Mən var kamerasını bilmirəm. Heç özüm də bilmirəm. Şimdi adını eşitmişəm amma. Qəddafi, Qəddafi inqilabçıdır. Mən danışa bilmirəm ona. Nə? Yalan deyərəm, xanım. Vəbşi elə bir adam tanımda. Müsəlman dünyasının qatili. Yəni, xalqı qırğına verən bir adamdır. O, bu dəqiqə terroristlərə bərabər bir insandır. İndi hal-hazırda dünən deyirdilər ki, qaçıbdır. Yoxdur. Profesor Ünvalinin xaric edilsin. Muammar Qəddafi. Zəhmət onu sizi cavab Qəddar xalqının düşmanı. Dünkü gündə xalq onu görsünüz də nə günə qoydu. Mən elə gəlir ki, bir adamlardan uzaq gəzmək lazımdır. Rəssam, mən biləm. Kim? Muammar Qəddafi. Nəvi? Hamısınız? Mən bu qalı dəyirəm, tanımam. Yaxşı olub. Demokratiyanı boğan bir məmur. Memar olar da, yazıçıdır, nə bilim valla. Yazıçı. Yazıçı olmalı məncə. Heç özüm bilmirəm, sər-sər nə yiyormuşam. Kim? Muammar Qəddafi. Muammar Qəddafi Liviyanın prezidenti. Allah ona lənət eləsin.